İlin ilk təlim məşq toplanışını ölkə xaricində keçirən cüdo üzrə milli komandalarımız artıq bir neçə gündür ki vətənə dönüb. Tatami ustalarımız Avstriyada hazırlaşıb. Yığmalarımız bu ölkənin Mitersil şəhərində toplanışda olub. Təxminən 10 gün mərkəzi Avropa ölkəsində qalan kimono sahibləri dünyanın 50-yə yaxın ölkəsindən 850 cüdoçunun qatıldığı təlimlərdə iştirak edib. Əsas gənc və qadınlardan ibarət komandalarımızla yanaşı Avstriyaya paralimpiyacılarımız da yollanıb. Gəncəli paralimpiya çempionu Ramil Qasımovun da hazırlıq keçdiyi millinin heyətində 6 cüdoçu və 2 məşqçi yer alıb. Biz orada sırf tatam üzərində təlim məşq toplanışına qatıldıq. Orada demək olar ki, Avropa dövlətlərinin hamısı orada o təlim məşq toplanışında iştirak edirdi. Və biz olimpiyacılara qatılmışdıq. Yalnız bir paralimpiya komandası vardı, o da Azərbaycan komandası idi ki, olimpiyacılarla bir yer təlim məşq toplanışına qatılmışdı. Təlim məşq toplanışı Beynəlxalq Cüdo Federasiyası tərəfindən yeni qəbul edilən qaydaları mənimsəmə baxımından da vacib rol oynayıb. Güləş baxımından, bəzi xallar baxımından dəyişikliklər var. Bu təlim məşq toplanışının bir üstünlüyü cəhəti odur ki, o dəyişikliklər orada üzərində işləmişik. Dəyişikliklər idmançılar üçün çətin olacaq. Məşqçi büyünlərin bünövrəsini buradan qurur, başa salır ki, bu formada idmançı böyüməlidir. Sabah 4 ildən sonra o qaydanı dəyişikliklər. Məşqçi də sözünü bayaq deyirdi, belə olmaz, indi deyir, belə olar. Özü də bir vəziyyətə düşür. Amma qanun qayda bu qaydalar tələb edirsə, yəni onu biz də ona rəyət edib, o üzərində işləməliyik. Paralimpiyacılarımız üçün bu ilin ən əhəmiyyətli yarışı Bakıda təşkil ediləcək İslam Həmrəli oyunları olduğundan, cüdoçular həmin möhtəbər yarışa hazırlıqlarını ciddi şəkildə davam etdirəcəklər. Yığma komanda qarşıdakı aylarda Sumqayıt və Gürcüstanda toplanış keçməyi planlaşdırır. Orxan Cəfərzadə, Elçin Rəhimoğlu, Gəncə.